Salam, xoş gördük əziz tamaşaçılar. Laf TV efirdədir. Sizinlə mənəm Ləman Ələşrəf qızı. Bugün gündəmi Ümid Partiyası sədrinin müavini Elman Abbasovla birlikdə müzakirə edəcəyik. Verilişimizin adından da gördüyünüz kimi Azərbaycan və Türkiyə hərbiçiləri Laçındadır. Orada təlimlər keçirirlər. Mən informasiyanı sizin diqqətinizə çatdırmaq istəyirəm. Türkiyənin Milli Müdafiə Nazirliyi Laçın rayonunda Azərbaycanla birgə keçirilən təlimlə bağlı məlumat yayıb. APA'nın Türkiye Müdafiə Nazirliyinə istinadən verdiği xəbərə görə Türkiye ve Azərbaycan hərbçiləri Laçında birgə komando hərəkatı təlimini icra edirlər. Bildirilib ki, ötən gün başlayan təlim sentyabrın 10-unda başa çatacaq. Ulu ve köklü bir ağacın budakları olan Türkiye ve Azərbaycan bir millet iki dövlət anlayışı ilə tək yumruq olmağa davam edir deyə məlumatda qeyd olunur. Əslində cəlb edici, belə deyək, başlıq və cəlb edici də materialdır. Çünki biz birgə təlimlərin arealını hər dəfə görmüşük, amma Laçın eşləndə biraz da ürəyimiz qübar eləyir. Elman bəy, elə deyilmi? Bəli, çox doğru buyurursunuz. Ləman xanım, sizi də əvvəl onu deyim ki, tamaşaçılarınızı da salamlayırıq. Bu çox yaxşı, xoş xəbərdir. Onu deyim ki, bu günə qədər Laçında deyil, son dövrlər bir neçə gün əvvəl Türkiyənin özündə də davamlı bizim birgə təlimlərimiz keçirilir. Onlara öyrəşmişik. Amma Laçın bizə həm deyir o bir köynək yaxın, həm də bir köynək uzaqdır. Nə mənada Laçınla əlimiz o qədər də çatmır düşünürəm. Yəni Laçındakı o gün kimi efirdə deyirdi ki, Laçın koridoru sözünü ümumiyyətlə eşitmək istəmirəm. Haqlı olaraq deyir əslində. Deməli, biz o Laçına sanki əlimiz çatmır da. Yəni orada həm o sülh məramlısı var, həm orada o ermənisi var. Yəni ona görə biraz bizə... Amma bu təlimlərdən sonra daha çox güvənirik ki, artıq Laçın bizimdir. Artıq Laçını bir daha itirə bilmərik. Yəni biz nə istəyirik? Təbii ki, itirməyəcək. Allah eləməsin, itiririk ki. Yəni bu bizim qarantimizdir. Həm də müxtəlif qüvvələrə, bizi sevməyən qüvvələrə, Qarabağda apardığımız o müəyyən işlərin qarşısını almağa çalışan qüvvələrə bir mesajdır ki, biz birlikdəyik. Türk qardaşlarımız bizim yanımızdadır. Və mən həm də üzr istəyirəm, Elman müəllim, bir 3-4 gün bundan əvvəl, yəni o da, onlar da indi bütün hallarda bizim həmkarlarımızdır. Mən Türkiyə güya Azərbaycandan silah sursatını çıxartdıq, apardı deyə bir ajiotaj doğuran, yaradan bir informasiyaya rast gəlmişim. Açıqı, mən şəxsən özüm belə narahat oldum ki, bəlkə doğrudan da belədir, bəlkə doğrudan da Türkiyə bundan arsenalını çıxarır. İndi görürsünüzmü? Yəni, hətta belə bir rəy də yaradırdılar ki, Türkiyə, Azərbaycanla münasibətlər soyumağa doğru gedir, soyuyur artıq, belə filan söhbətlər də var idi. Belə şeyləri görəndə tam rəy... Əslində, bizi istəməyən qüvvələr var. Bunun da əsasən, deyək ki, Türkiyə ilə Rusiya arasında nə qədər müəyyən məsələlərdə razılaşmalar olsa da, yəni Cənubi Qafqaz məsələsində, Suriyada müxtəlif fikir ayrılıqları da var və Türkiyənin Cənubi Qafqazda olmasından narahat olan qüvvələrin şayələridir. Zaman-zaman çalışıblar ki, Türkiyə ilə Azərbaycan arasında münasibətləri pozsunlar, lakin buna nail ola bilməyiblər. 44 günlük müharibədə Türkiyənin ən psixoloji mənəvi cəhətdən bizim yanımızda olması, sonradan Şuşa bəyannaməsinin imzalanması bir tarixi bəyannamə idi və artıq bu təlimlər də onu göstərir ki, artıq bu bəyannamə sənəd üzərində qalmayıb, icrasına başlanıb. Xatırlayırsınızsa, 44 günlük müharibədən sonra hətta Hüsnü Akar, Türkiyənin Müdafiə Naziri bir açıqlaması olmuşdu ki, biz artıq Azərbaycanda ordunu yeni standartlara uyğun formalaşmasının artıq yol xəritəsi cızılıb da hazırdır. Təəssüflər olsun ki, bu istiqamətdə də baş qərargah rəisi işdən çıxarılandan sonra rəsmi açıqlama olmadı və uzun müddət yerinə təyinat olmadı və bu da onu göstərirdi ki, artıq burada Azərbaycan ordusunun müasir standartlara uyğun, Türk standartlarına, NATO standartlarına uyğun formalaşmasından narahat olan qüvvələr var və həmən qüvvələr idi və ordunun daxilində imkan vermirdilər. Şükürlər olsun ki, artıq müəyyən hədəfi qət eləmişik. Ordumuz müasir silahlarla silahlanır və nə qədər də desələr, Türkiyə öz ordusunun silah arsenalını buradan çıxarıb, bizim özümüzün silah arsenalımız var və 44 günlük müharibədə də bunun şahidi olduq və Türkiyənin pilotsuz uçaqları bizə böyük yardımda bulundu. Ona görə də narahat olan qüvvələr olacaq. Bundan sonra da bizim Türkiyə ilə aramızı vurmağa çalışan qüvvələr olacaq. Amma biz
bütün bu səbləri aşacağıq. Mən əslində, mən özür istəyirəm. Bax, bu məhz Şuşada təlimlərin keçirilməsi kimə və hansı mesajı verir? Əslində, bir mesaj var burada, doğrudan da mesaj var. Yəni, Laçında keçirilməsi ilə bağlı bir mesaj mən düşünürəm ki, olmamış deyil. Bəli, uzun müddət biz bilirik ki, sülhməramlar, Rusiyanın sülhməramlarına yerləşəndən sonra biz çox çalışdıq Azərbaycan hakimiyyəti. İctimaiyyət də istəyirdi ki, Türkiyənin də müəyyən qədər sülhməramlıq şəklində Qarabağda yerləşsin. Təəssüflər olsun ki, buna nail ola bilmədi. Hətta bizim çalışdığımız o idi ki, ürəyimizdən keçənlər o idi ki, hətta Türkiyənin Qarabağda bir bazası olsun. Niyə də olmasın? Əgər Rusiyanın Ermənistanda bazası varsa və bugün Dağlıq Qarabağ adlanan ərazi, yəni bizim ərazidir, orada sülhməramlılar kimi möhkəmlənməyə, hətta son dövrlər onların atdıqları addım ona hesablanıb ki, Abxaziyada kimi oranı, bu cür informasiyalar da var, istəyirlər ki, tam qopardalar, öz əraziləri kimi istifadə edirlər. Və nədən bizdə, demək, bu Türkiyənin demək, sülhməramlı şəkilində və yaxud da bir bazası olma, hərbi bazası olmasın. Bəli, bugünkü təlimlər həm də Azərbaycana qarşı yönələn bəzi qüvvələri, Qarabağda təxribat törətməyə çalışan qüvvələrə bir mesajdır ki, yəni biz həm də Türkiyə Azərbaycandadır və Azərbaycanın yanındadır. Aydındır, aydındır və mən əziz tamaşaçılar bu arada sizin diqqətinizə bir iki informasiyanı çatdırmaq istəyirəm. Deməli, bilirsiniz ki, bizim spiker sahibə Qafarova tədbirdədir, bir Azərbaycandan kənardadır. Orada onun bir sıra görüşləri olub, həm də Mustafa Şentopla görüşüb və bir açıqlaması var Ermənistan azad olunmuş ərazilərimizə. Terrorçular göndərir, sərhəddə təxribatlar törədir. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuzun şücayəti sayəsində Ermənistanın 30 illik işğalına son qoyulub, Azərbaycan BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini özü yerinə yetirərək ərazi bütövlüyünü bərpa edib, artıq münaqişə tarixə qovuşub və Azərbaycan işğaldan azad olunan ərazilərin bərpasına başlayıb. Bunu Milli Məclisin sədri Sahibə Qafarova, Qazaxıstan Parlament Məclisinin sədri Nurlan Niqmatulinlə görüşü zamanı deyib, o həmçinin Ermənistanın regionda davamlı sülhün təmin olunmasına qarşı yönəlmiş təxribatçı hərəkətləri barədə də geniş məlumat verib, spiker Ermənistanın minalanmış ərazilərin tam xəritəsini təqdim etməkdən imtina etdiyini, 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın müddialarını kobud şəkildə pozaraq azad olunmuş ərazilərimizə terrorçu qruplar göndərdiyini, sərhəddə təxribatlar törətdiyini diqqətə çatdırıb. Eyni zamanda mən istəyirəm sizə həm də bir şey xatırladım. Dünən bilirsiniz ki, həm də o bəyanatın 300-cü günü idi. Hansı ki, Ermənistan, Rusiya, Azərbaycan arasında imzalanmış bəyanatın tarixi bir günü idi. 300-cü bir günü idi. İndi sahibə Qafarova burada Ermənistan terrorçular falanlar göndərir deyir. Amma Rusiyanın əleyhinə mən bir şey tutmadım. Rusiya əleyhinə hər hansı bir cümlə yoxdur əslində. Mən düşünürəm ki, əslində müddiaları pozan elə Rusiyadır, cümləsi də burada olmalıydı. Amma Rusiyaya toxunulmadı. Ad çəkməyibsə biz çəkəcəyik. Bəli, mən də istəyirdim adı çəkəm ki, bugün Qarabağda baş verən bütün təxribatların başında Rusiya durur və Rusiya həqiqətən də onun noyabr bəyannaməsinin bir çox şərtlərini yerinə yetirmədi. Bugün Rusiyanın sülh məramlı adı ilə orada yerləşsə də artıq onların mandat səlahiyyətləri hələ də tam öz əksini tapmayıb. Onların orada səlahiyyətlər çərçivəsində fəaliyyət göstərirlər. Mən elə gəlir ki, orada mandat səlahiyyətlərinin də imzalanmasında iki tərəf, əsasən bizim ərazidə Azərbaycan ərazisidir. Üçüncü bir tərəfin Ermənistanın elə bir orada imza atması və yaxud da hansı bir təsir göstərməsi bu qəbul olunmazdır. Çünki ərazi Azərbaycan ərazisidir, sülhməramlılar da Azərbaycan ərazisində yerləşiblərsə, bu mandat səlahiyyətləri ancaq Rusiya və Azərbaycan arasında həll olunmalıdır, razılaşdırılmalıdır və bu mandat səlahiyyətləri də həm beynəlxalq hüquq normalarına əsaslanmalıdır, həm də bu səlahiyyətlər verilməlidir, əsaslanmalıdır Azərbaycan konstitusiyasına. Mən elə gəlir ki, bəzi dünən sırağa günü Hikmət Hacıyevində açıqlamalarındakı danışıqlar aparılır. Müxtəlif məqamlar var ki, orada artıq Rusiya o deyək ki, beynəlxalq hüquq normalarından da Azərbaycan konstitusiyası çərçivəsindən də kənara çıxır və bundan əvvəl də Abxaziyada, Asetiyada, Dinistriyanında bu cür hadisələr baş vermişdi. Mandat sərhədləri üç tərəfli imzalanmışdı və ondan sonra onların ərazi Asetiyada,
Dinistriyanı da demək Rusiyanın birbaşa nəzarətinə keçdi. Bu gündə bu mandat səlahiyyətlərinə görə müəyyən məqamlarda onda hansı müsəlmanlar hansı səlahiyyətə sahib olacaqlar. Orada mən elə gəlir ki, Azərbaycan tərəfi razılaşmır müəyyən məqamlarına. Ona görə bu müqavilənin imzalanması yubanır. Hər halda müqavilə imzalanmalıdır, bilinməlidir ki, orada sülhməramların səlahiyyəti nə qədərdir, nədən ibarətdir və bu gün bilinmədiyinə görə onlar öz deyək, qırmızı xətti keçirlər, bütün təxribatları onlar törədirlər. Bu gün 10 noyabrda sazişin bəyənnaməsində nəzərdə tutulurdu ki, orada silahlı qüvvələrin, erməni silahlı qüvvələrin tam şəkildə oradan çıxarılması, amma bu gün də şahid oluruq ki, hətta sülhməramların olduğu ərazidən belə Şuşaya atəş açılır. Oradan bizim əskərlərimiz durduğu yerdə müxtəlif təxribatlar törədilir. Bunların da hamısı Rusiyanın əməlidir. Rusiya çalışır ki, həm Ermənistana, həm də Azərbaycana göstərsin ki, bizsiz burada sülhün bərqərar olması mümkün deyil. Özünün önəmli olmasını göstərməyə çalışır. Çalışır ki, burada tamamilə uzun müddətli burada Cənubi Qafqazda qalmaq üçün orada Xankəndi ərazisində məskunlaşdı. Təəssüf ki, yəni bu spikerin dilində Rusiya söhbəti yoxdur. Baxmayaraq ki, bir müddət əvvəl elə prezidentin özünün bir açıqlaması olmuşdu, müsahibəsi olmuşdu və orada Rusiyanın əleyhinə Rusiya silahlandırır, erməni tərəfinə silah verir və ən azı sülhməramlıların da bir missiyaları özlərinə xatırladılmışdı. Amma maraqlıdır ki, bizim elə prezidentdən başqa deyəsən heç kim Rusiyanın adını dilinə gətirmək istəmir. Çox maraqlıdır ki, prezident dilinə gətirir, amma digər məmurlar bunu göstərir ki, o bəzən deyirlər 5-ci kolon və bir sıra adamlar parlamentdə hətta yerləşən deputatlar var ki, bu gün hakimiyyətli müxtəlif postlarında oturan məmurlar var ki, onlar birbaşa demək olar ki, Rusiyanın adamlarıdır. Bu sir deyil, amma yəqin ki elədir. Yəni ona görə də həmin adamların çoxu Rusiyanın əleyhinə söz işlətməkdən çəkinirlər. Və mən bu arada Ceyhun Bayramovun da bir açıqlaması var. Azərbaycan Ermənistanla münasibətləri normallaşdırmağa hazırdır deyə deməli bizim Xarici İşlər Naziri açıqlama verib. Bu deməli kimlə olub? Azərbaycana qarşı 10 illiklər ərzində həyata keçirilən təcavüzkar siyasətə rəğmən Azərbaycanın beynəlxalq hüquq prinsipləri əsasında qonşu dövlətlə münasibətləri normallaşdırmağa hazırdır və bu mövqeyə dövlət başçımız tərəfindən səsləndirilib. Bunu da Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Qətər dövlətinin Xarici İşlər üzrə dövlət naziri Sultan Bin Saad Əl Mureyxi ilə görüşü zamanı söyləyib. Bayramov iki ölkənin mövqeyinin ətraflı şəkildə izah edilməsi və qarşılıqlı anlaşmanın təmin edilməsi baxımından mütəmadi şəkildə siyasi məsləhətləşmələrin həyata keçirilməsinin vacibliyini qeyd edib. Nazir Azərbaycanın beynəlxalq hüquqa əsaslanan mövqeyinə verdiyi davamlı dəstəyi, o cümlədən İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində illik əsasla ölkəmizlə bağlı qəbul edilən qətnamələri birmənalı şəkildə dəstəklədiyi üçün Qətər dövlətinə təşəkkürünü ifadə edib. Azərbaycanın Xarici İşlər Naziri qeyd edib ki, qarşı tərəfə bölgədə mövcud olan cari vəziyyət, Ermənistanın 30 ilə yaxın həyata keçirdiyi işğalçı siyasətinin ağır nəticələri, 44 günlük vətən müharibəsi nəticəsində ərazimizin işğaldan azad edilməsi və s. məsələlərlə bağlı o tərəfi deməli məlumatlandırıb. Əslində deməli Azərbaycan Ermənistanla münasibətləri normallaşdırmağa hazırdır. Açıqlaması dəfələrlə təkcə nazir dilindən yox, elə prezidentin də dilindən səslənib. Hər bir kəsin dilindən də hətta biz sülh çağırışları, sülh müqaviləsini təklifləmişik. Qarşı tərəfdə isə bunun bir işarələri görünmür. Baxmayaraq ki, Paşinyan bir neçə gün bundan əvvəl bəli müsbət siqnallar alırıq və onlara müsbət siqnallarla cavab verəcəyik deyirdi. Ərdoğanla amma bizlə deyildi, Türkiyə ilə deyirdi. O müsbət siqnallar nə ola bilər? Nə dəsində? Mən məsəl üçün bir siyasətçi burada bildirdi İlqar Məmmədov ki, bu məsəl üçün Ermənistan-Türkiyə arasında sərhədlərin açılması da ola bilər. Mümkündür belə bir şey? Məndə olan informasiyaya görə Paşinyan da açıqlamasında eyni qaydada demişdi ki, biz sərhədlərin bərpasının və sülh müqaviləsinin imzalanmasının və kommunikasiya xətlərinin açılmasının tərəfdarıyıq Türkiyə ilə münasibətlərin və Azərbaycanla münasibətlərin qurulmasında hazırıq. Bu bir daha onu göstərir ki, burada üçüncü tərəf Rusiya. Rusiya imkan vermir. Bu bir daha onu göstərir ki, Rusiya imkan vermir. Təbii ki, Paşinyan da
demək qərbə meyillənsə də daha çox bizdən Ermənistan demokratiya sahəsində, insan haqları sahəsində bizdən öndə olsa da adamlar dərk edirlər ki, məhz nicatları, Ermənistanın da nicatı bu kommunikasiya xətlərinin açılmasındadır və inkişafı bu kommunikasiya xətlərinin açılmasında Türkiyə və Azərbaycanla münasibətlərin yaxşılaşdırılmasındadır. Təbii ki, bunu dərk edənlər var Ermənistanda, amma və yaxud da qeyd elədiyimiz kimi Rusiya faktoru var. Bu, Rusiya heç vaxt razı olmayacaq. Hətta Ermənistan desə ki, tam sərhədləri bərpa edirik və bizim heç bir iddiamız yoxdur o Dağlıq Qarabağa, bu zaman yenə də Rusiya imkan verməyəcək ki, biz deyək, hansısa bir müqavilə imzalayaq və yaxud da kommunikasiya xətləri açsın. Yaxşı, bu Rusiyanın bu imkan verməmələri nə qədər davam eləyəcək? Belə deyək, yəni bizi həm də qıcıqlandıran Rusiya sülhməramlılarının davranışlarıdır. Baxın, yəni onların da hərəkətləri hər gün burdan çözülür. Onların da hətta ötən gün Kəlbəcərə səyahət eləyən, gedən jurnalistləri o məbədə yaxın buraxmayıblar. İdavanka monastıra yaxın buraxmayıblar, imkan verməyiblər sülhməramlılar ki, orada erməni keşişləri var, sizə olmaz. Yəni öz Kəlbəcərdə bizim yəni aldığımız, özümüzə məxsus olan rayonda bizim heç bir yəni jurnalistimizə ya ora səyahət edən heç bir kəsə bu adamlar imkan vermirlər. Bunun adı hardan sülhməramlı olur? Bu necə sülhməramlı olur əslində? Bu əslində siz nəyə və kimə xidmət edir? Biz hələ Ermənistanda son seçkilərdən öncə də demişdik ki, Paşinyanın hakimiyyətə gəlməsi bizim ziyanımıza işləyəcək. O mənada ki, Paşinyan daha çox Avropaya meyllənir və Avropaya inteqrasiya xətti yürüdür. Hakimiyyətə gəldikdən sonra ola bilsin ki, gümrüdəki baza məsələsi də gündəmə gəlsin. Rusiyanın tamamilə gümrü bazasından çıxma məsələsi gündəmə gəlsin və ona görə də Rusiya çalışacaq ki, Cənubi Qafqazda qalmaq üçün bütün gücü ilə, bugünkü yerləşib sülhməramlılığı ilə Qarabağda, o Qarabağda qalsın Cənubi Qafqazda. Və ondan sonra bizim bəlalı günlərimiz başlayacaq. Çünki oradan başlayacaq həm Azərbaycana təzyiq eləməyə, həm Ermənistana təzyiq eləməyə. Çünki əgər son 10 noyabr bəyanatı olmasaydı, Rusiya Qarabağa girməsəydi sülhməramlı kimi, demək olar ki, tamamilə Cənubi Qafqazdan çıxacaqdı. Və bugün bütün gücün qoyub Cənubi Qafqazda qalmağa. Çünki Cənubi Qafqazdan çıxması ona demokratiyanı daha çox Azərbaycanın da demokratikləşməsinə gətirib çıxardacaq və onun sərhədlərinə, Rusiyanın sərhədlərinə doğru demokratiyanın getməsindən qorxur Rusiya və bu demokratikləşmə Rusiyanın sərhədlərinə gedərsə, Rusiyanın özü artıq mərkəzdən qaçmalar başlayacaq. Orada bildiyimiz kimi türk dövlətlər, respublikaları var və onlar da zaman-zaman müstəqilliyə can atıblar və bir şərait yaranan kimi onlar artıq ya federasiya şəklində bərabər hüquqlu formada birləşməyi tələb edəcəklər və yaxud da müstəqil, özlərini müstəqil elan edəcəklər. Rusiya bunu çox gözəl bilir. Ona görə də həm deyək Moldavada, həm digər tərəfdən Belarusda, həm Gürcüstanda Asiya məsələsini yaratdı orada, onlara qondarma bir respublikada orada yaratdılar. İndi də Cənubi Qafqazda da artıq biz Xan kəndində hazırda yerləşdikləri sülhməramlıların yerləşdiyi ərazidə qalmağa çalışırlar. Yəni özündən bir buffer zona, özündən deyək ki, demokratiyanın uzaqlaşdırmaq üçün ətrafda özü kimi dövlətlərin qalmasına çalışır. Ona görə də hələlik mümkün şərait yetişməyib. Biz çalışmalıyıq. Diplomatik sahədə çalışmalıyıq. Biz də Avropaya inteqrasiya xətti götürməliyik ki, daha çox yəni Rusiyanın buradan çıxmasına vəsilə olsun. Çünki Rusiya buradan nə qədər tez çıxarsa, hətta 5 il yox, 3 ilə çıxarsa, 2 ilə çıxarsa bizim xeyrimiz olacaq. Həm Ermənistanın, həm Azərbaycanın, həm Gürcüstanı. Biz diplomatik sahədə çalışmalıyıq. Amma Rusiya çıxmaya bilər fikirləri daha çox üstünlük təşkil eləyir ki, Rusiya harada, hara girdiyi yerdən çıxdı ki, sualları var. Yəni, biz onu 3 ilə, 5 ilə ümid eləyəkmi ki, doğranıblar müqavilən, onda müqavilənin şərtlərini bu indidəndən pozurlar, onu da pozmayacaq. Keçən il, sentyabr ayına qədər biz də düşünürdük. Hətta müxarifət olaraq biz də dəfələrlə bəyanat vermişdik ki, necə ki, bu İlham Əliyev hakimiyyətdədir, Qarabağa qaytarmaq mümkün olmayacaq. Amma situasiya yetişdi, mümkün şərait yetişdi və biz Qarabağa qaytardı. Və bu gündə biz o şəraitin yetişməsi üçün diplomatiyamızda çalışmalıyıq, qalib gələk. Dediyim kimi, bugün Ermənistan nəyə görə bizdən insan haqları demokratiya sahəsində bir addım öndə olmalıdır.
Bugün bizde neye göre siyasi məhbus problemi olmalıdır? Bu ciddi bir problem değil. Bugüne kadar hakimiyyət siyasi məhbus adıyla beynəlxalq təşkilatlarla alver edibdir. Artık buna son koymak lazımdır. Lazımsa bir de konstitusiya islahatları aparılmalıdır. Parlamentdə yeni parlament seçkiləri keçirilməlidir. Proporsional seçki sistemi tətbiq olunmalıdır. Ve müəyyən islahatlar aparmalıyıq, Avropaya inteqrasiya eləməliyik ve diplomatik sahədə biz çalışıb udmalıyıq ki, bizi artık Avropa beynəlxalq təşkilatlar ikili standartlarla yanaşmasınlar. Yani onların ikili standartlarla bizə yanaşması da bizim Azərbaycan hakimiyyətinin deyək ki, beynəlxalq təşkilatlar qarşısında götürdüyü öhdəlikləri yerinə yetirməməsi, müəyyən məsələlərdə deyək ki, yan keçməsi, bu məsələləri biz nəhayət ki sona çatdırmalıyıq. Diplomatik sahədə çalışıb udmalıyıq ki, bizi deyək ki, böyük dövlətlər, beynəlxalq təşkilatlar daha çox müdafiə etsinlər. Necə ki, Azərbaycanda vəziyyət bu cür davam edir. Deyək ki, bir siyasi məhbus problemi var, söz mətbuat azadlığı var, jurnalistlərə baskı var. Az görüntü yaratsalar da deyək ki, internet televiziyalarını açıblar. Artıq onu da nə məqsədlə açıblar, biz də bilirik ki, hamı danışır. İndi oturursunuz internet, televiziyada danışırsınız. Açıblar deyirsiniz. Bizi kimse açdı mı? Yox, şərait yaradıblar. Əvvəl şərait yaratmırdılar. Şərait yaradılar, indi müstəqil mətbuat olmalıydı. Bir ara Əli Həsənovun sayəsində belə düşünək də ki, biz 90-cı illərin, yəqin ki siz də 90-cı illərdə təbii ki, özü jurnalistika sahəsində olmuşsunuz, səhv etmirəmsə. 90-cı illərdə biz partiya arxasından durub gəlmişdik, universitet partiyası arxasından. Və 90-cı illərdə o boyda müstəqil mətbuat var idi, Azadlıq qəzeti vardı, Müsavat var idi, nə bilim Hürriyyət var idi. Nə qədər qəzetlər var idi ki, bu qəzetlərdə yetişdik çoxumuz və sözümüzü də deyə bilirdik, kifayət qədər. Sonra müəyyən bir mərhələ gəldi ki, jurnalistika öldü. Kəsməyə başladılar. İndi əgər təzədəndən o şərait yaradılırsa və doğrudan da biz nəyisə deyə biliriksə, bunun üçün... Qırmızı, bilirsiniz mən nə demək istəyirəm? Bəli. Reklam mühiti yaradılmalıdır. O heç, o dediklərini təbii ki. Qırmızı jurnalistikada qırmızı xətt olmamalıdır. Bugün istəsək də, istəməsək də biz insanın öz daxilində elə bir şərait yaradıblar ki, bir senzura var. Jurnalistin də daxilində bir senzura var. Media orqanının rəhbərinin də daxilində bir istəsəniz bir senzura var. Sizcə müəyyən bir senzura olmamalıdır. Mən məsəl üçün kifayət qədər belə deyək də, yəni demokratik baxışlı, azdan çoxdan belə jurnalistikada yenə də bir az pis, yaxşı, azmaz qələmli, sınayan, olan deyə bilərəm. Bir adam, mən fikirləşirəm ki, o çox hər şeyi abartmaq da jurnalistika deyilik. Bilirsiniz nətər, jurnalistin hər şeyi sədləri dağıtmağını istəyirsinizmi? Yəni, elə düşünürsünüz ki... Yox, onu istəmir. Amma rəqabət mühiti olsa, indiki deyir sizi hər şeyi dağıtmağa çalışan o jurnalistlər. Onlar jurnalist deyirlər. Məsələn, jurnalistika ilə məşğul olmayıblar. Jurnalist həm də yetişməlidir. O rəqabət mühitində jurnalist olmalıdır, media orqanı olmalıdır və o rəqabət mühitində də artıq o biləcək ki, hara qədər demək olar dövlət məsələsi, dövlətçilik məsələsinə hara qədər danışmaq olar və yaxud da danışmaq olmaz. Bugün Azərbaycanda bəlkə də 3000-5000 sayt var və mən sayt rəhbərləri tanıyıram ki, demək olar ki, adi bir dənə informasiyanı yazmağı bacarmırlar. Jurnalistikanın jeyindən də xəbərləri yoxdur, amma baxırsan belə haradansa maliyyələşirlər, haradansa deyirsiniz, bəzən informasiyalar yayılır, onların əliyle yayılır. Amma əsr jurnalistikada pişmiş adamlar ki olacaq, rəqabət mühitində ileri çıxmış ki jurnalistlər olacaq, onlar təbii ki orada yetişirlər, onlar hərs-mərslik də olmasını istəməyəcəklər. Onlar hətta saytlarını, deyək ki, agentliklərinin bir çəki düzən verəcəklər. Çünki kənardan baxırlar, rəqabət mühiti var, bir dənə yanlışlıq. Deyək ki, jurnalistikanda mən həmişə demək, yemək pişirənlərlə əlaqələndirmişəm, müqayisə eləmişəm. Hansısa bir yeməyə bir ədviyyatın biri çatışmayanda görürsən ki, onun dadı həmən dadı vermir. Jurnalistikanın da qızıl qaydaları var, onu bilənlər bilir. Jurnalistikada da hazırlanan reportajın bir dənə ədviyyatı çatışmayanda o artıq o dadı vermir. O zaman rəqabət mühitində yetişəcəklər və biləcəklər jurnalistika nədir. O ədviyyatın hamısı yerində olanda jurnalistika da dadlı olacaq. Onun hazırladığı verilişlər də dadlı olacaq. Tamaşaçılar daha şirin izləyəcəklər onu. Mənim deməyim odur. Bizim jurnalistikamızın, bizim TV-mizin ədviyyatı yerindədir, əziz tamaşaçılar. LAFTV-ni bəyənin yeri gəlmişkən, bəyənmələrinizi artırın və baxışlarınız, əhatə dairəmiz genişlənsin. Bunun üçün bu çox vacib bir şərtlərdən biridir. Və mən buradan bir informasiyanı da oxumaq istəyirəm. Fərid Qayıbov, Gənclər və İdman Naziri
təyin edilib, amma oxuya bilməyəcəm deyəsəm maalesef. Niyə bizim internetimizdə, yayımızda problem yoxdur mu? Yayımız davam edir, amma burada ənənəvi olaraq çox maraqlıdır ki, bu da bu internet bizimlə işləyən bu internet xəttinin provayderinin problemidir. Bir də görürsən, yayımda problem yoxdur, amma burada problemlər yaranır. Gənclər və İdman Naziri təyin olunub, Azad Rəhimovdan sonra artıq bu təyinat hamı gözləyirdi. Fərid Faziloğlu Qayıbov, Azərbaycan Respublikasının Gənclər və İdman Naziri təyin edilib. Kimdir Fərid Qayıbov? İnternet imkan versəydi, mən onu sizin diqqətinizə çatdırardım. Təəssüf ki, məndə bu internet resursları işləmədi. Nə telefon, nə də qarşımdakı kompüter işləmədi. Amma şəkildən gördüm ki, gənc bir oğlandı. Yəqin ki, o şəkili rejissorumuz efirə verdi. Hər halda ixtisası da mükəmməl olar. Bugün müəyyən bir mənada təyinatlar da oldu. Baxın, bir təyinat bu boş qalan İdman və Gənclər Naziri yerinə. Daha bir təyinat da oldu. Mədəniyyət Nazirinin mavini postuna bir Elnur Əliyev adında. Amma Elnur müəllimin biografiyasına baxdım, başdan ayağa iqtisadçı təəssüratı yaratdı. Mən öz-özümdə fikirləşdim ki, bunu niyə tutaq ki, Sokarda yox, Mədəniyyət Nazirliyində təmsil olunsun. Əslində, yəni, gözəl bir təhsili var. Amma Mədəniyyət Naziri üçün istiqamətlənməsi məni təəccübləndirdi. Qabilin də səhv eləmirəmsə bir şeiri vardı. Deyirdi, qeyrətsiz oluruq biz. Müsibət oluruq biz. Səhv düşəndə yerimiz. İndi biz həmişə demişik, tənqid eləmişik ki, sistemin bəlasıdır. Bugün ola bilsin ki, hansısa başqa sahədə o adam özün daha uğurlu ola bilərdi. Bugün təəssüflər olsun ki, millətə, dövlətə xidmətinə görə yox. Bugün kadrlar seçilir kimlərəsə xidmətinə görə, kimlərəsə etibarlığına görə, dövlətə, millətə etibarlığına, xidmətinə görə yox. Və bu da vurur, deyək ki, filan kəsin adamıdır, filan yerə veririk, yəni daha etibarlıdır, kiminsə üçün daha etibarlıdır. Buna görə də adamlar orada özlərini doğrulda bilmirlər. Sonra da deyir ki, kiminsə qoydular hansısa postu, özünü doğrultmadı. Bir də məsəl üçün, daha çox İnam Kərimov haqqında deyirdilər ki, adam məsəl üçün asan xidmətdə daha yaxşı kadr idi, amma kənd təsərrüfat naziri kimi olmadı da. Yəni, doğrudan da hər kəs öz yerində olanda, öz qazanında qaynayanda yaxşı olur. Ən yadda qalan şey oldu ki, getdi, kənd təsərrüfat naziri olanda getdi, bir dənə qoyunu qucaqladı, şəkil çəkdi. Burada qeyri-adi nə var axı? Məsəl üçün, mən nazir olan ilə quzunu qucağına alar da. Yox, təbii olmalıdır hər şey. Bir de sönülük vardı orada. Yani özünü reklam eləmək üçün. Biri var, təbii girəsən. O sahənin mütəxəssisi olasan, hər şey təbii ola. Çindən gələ. Bir de var, görüntü üçün. Nəsəl, vaxt kənardan görünür o görüntü üçün. Amma mən de belə bir şeyə diqqət yetirirəm. Niyə? Məsəl üçün, xaricdə tutaq ki, hansısa bir nazir metrola işə gedir və yaxud velosipedlə işə gedir. Biz onu belə şey eləyirik, təbliğ eləyirik. Aha, görürsən mi? Bax, məsəl üçün, Braziliyada baş nazir velosipedlə işə getdi. Ay, nə bilim, filan kəs metrola nə inədi, filan kəs cəmatın içində qaçdı, yürüş elədi. Biz bunları təbliğ eləyirik və buna heç şey eləmirik. Belə pis baxmırıq və yaxud təbliğatına daha üstünlük veririk və müqayisələr aparıq. Özümüzdə olanda ona süni kimi yanaşırıq. Niyə? Niyə elə hesab edirsiniz ki, məsəl üçün, İnam Kərimov quzunu ona görə qucağına almışdı ki, reklamı olunsun. Bəlkə doğrudan da adam özünü daha, yəni, bunların əksəriyyəti xaricdə təhsil alan gənclərdir, yəni bir çoxu. Bəlkə onlar doğrudan da o ənənəni mənimsəyiblər. Bəlkə doğrudan da o yeniliyi Azərbaycana gətirmək istəyirlər. Ləma xanım, o yeniliyi Azərbaycana gətirmələri mümkün deyil. Çünki bayaq dediyimiz kimi sistem var burada. Azərbaycanda bir sistem var. İstəyir akademik olsun, istəyir Harvardı qutarsın. Gəldi bu sistemə düşdüsə, bu sistem onu yiyəcək. Ya öz halına salmalıdır, özünü oxşatmalıdır. Ya da yeməlidir, məhv eləməlidir. Yəni, kimliyinə nasıl olmayaraq, hara qoyulubsa, deməli, bu sistemə uyğun formalaşmalıdır. Burada kimsə, hansısa posta qoyulursa, özü sərbəst şəkildə addım ata bilməz. Hətta addım atmağa belə imkan yaradırsa, o adamlarda cəsarət yoxdur. Dediyimiz kimi, bayaq, prezident çıxır, hamıdan bəzən ən böyük müharibətçi rolunda olur, məmurları tənqid edir, sözün deyir, amma baxırsan, ikinci, üçüncü adam, bəzən bu son dövrə dedi ki, Qarabağ məsələsində də informasiya savaşında biz uduzurduq həmişə. Çünki hamı baxırdı ki, görürüm, hələ prezident nə deyəcək, prezidentin ağzına baxırdı. Hətta Müdafiə Nazirliyi belə, Xarici İşlər Nazirliyindən belə normal... Yəni, müstəqil öz fikirləri yoxdur. Bəli, normal açıqlama verə bilmirdilər. Bayaq dediniz ki, deyək ki,
Laftivin özün ədəbiyyatı yerindədir. Bəli, ona görə yerindədir ki, burada kadrlar yerindədir. Ləman xanım, Afəz xanım uzun müddət jurnalistika ilə məşğul olublar və jurnalistikanın bütün qızıl qaydalarını bilirlər. Harada başlayır, harada qutar, nə eləmək olar. Ona görə bu Laftivdə deyirsiniz, ədəbiyyat yerindədir. Amma o digər o məmurları, kadrları hansısa posta verəndə adamlar siz xalqa xidmət eləmək üçün həm də savad bilik yetərli deyil, həm də ürək lazımdır. Ürək lazımdır ki, ürəyinə xidmət eləyəsə. O ürək yoxdursa, kimliyindən asılı olmur, istəyir Amerikada qutarsın, harada qutarsın, ayı təhsil alsın, gəlsin, bugünkü sistemdə posta qoyulacaqsa, adam hətta bacardığını da eləməyəcək. Hər halda uğurlar arzulayaq, təzə təyinatlardır və mən o təyinatlardan biri də Emin Əmrullayev idi, təhsil naziri və bugün onun da canlı yayımda bir açıqlaması olmalıydı. Əslində bir həftədən sonra məktəblərdə dərslər başlanılır, amma hələ elə bir aydınlıq yoxdur ki, bu dərslər daimi mi olacaq, onlayn mı olacaq, yenə həftədə bir gün, iki gün mü olacaq? Bununla bağlı bir duruluq, bir aydınlıq yox idi. Demişlər, bugün saat 14-də canlı yayımda olacaq Emin Əmrullayev. Bəlkə də artıq canlı yayımdadır. Bizim internetimiz burada, yəni qarşımızdakı resurslar artıq iflic olduğu üçün mən o informasiyanı sizin diqqətinizə çatdıra bilməyəcəm. Amma virtual az orqun bir informasiyası vardı ki, Azərbaycanda ümumi təhsil müəssisələrində ənənəvi əyani təhsil bərpa olunur. Əldə etdiyimiz məlumata görə yaxın saatlarda Təhsil Naziri Emin Əmrullayev bu açıqlama ilə çıxış edəcək. Beləliklə, sentyabrın 22-sindən 1-4 sinif şagirdləri, 29-undan isə 4-11 sinif şagirdləri məktəblərə qayıdacaqlar. Deməli, sentyabrın 15-i söhbəti yoxdur. 22-sindən 1-ci və 4-cü sinif şagirdləri, 29-undan isə 4-11 sinif şagirdləri məktəblərə qayıdacaqlar. Beləliklə, qeyri-müəyyənliyə son qoyuldu. Son günlərə kimi Azərbaycanda təhsil prosesinin hansı formada olacağı barədə məlumat yox idi. Qeyd edək ki, Azərbaycanda məktəblər sentyabrın 15-də açılmalı idi, lakin koronavirus infeksiyasının yayılması riski ilə bağlı məktəblərin açılması bir qədər ləngidi. Eyni zamanda məlum olduğu kimi, ənənəvi əyani təhsilin bərpasında həlledici amil təhsil sektorunda çalışanların 80%-dən çoxunun peyvənd olunmasıdır. Bu informasiya virtual az orqun az əvvəl yaydığı informasiyadır, əziz tamaşaçılar. Bir daha deyirəm ki, Emin Əmrullayev bu saatlarda keçirirmi artıq? Var mı informasiyalar? Var, amma bizim qarşımızdakı resurslar işləmir, donub. Ona görə də bəli, Emin Əmrullayev canlı yayımdadır, əziz tamaşaçılar. O informasiyaları yəqin ki, indi saytlar da paylaşacaq ki, açıqlamalar nədən ibarətdir. Baxaq görüm, bəli, sentyabrın 22-sindən ibtidai siniflər, sentyabrın 29-undan yuxarı siniflər və tələbələr ənənəvi təhsilə qayıdırlar. İnternetimiz açıldı. Bunu Təhsil Naziri Emin Əmrullayev yeni tədris ilinin təşkili ilə bağlı keçirilən briefingdə deyib, o bildirib ki, 22 sentyabrdan 1-ci, 4-cü siniflər, 29 sentyabrdan ali məktəblər, 5-11-ci siniflər ənənəvi təhsilə qayıdırlar, şükür Allaha. Ənənəvi təhsil o demək ki, artıq yəni 5 həftənin 5 günü bu uşaqlar dərsə gedəcəklər. Bunun özü də çox yaxşı bir informasiyadır, amma belə fikirlər də var ki, bu müvəqqəti də ola bilər. Hara qədər davam eləyəcək? Əgər bu xəstəliklərin sayı artırsa və bir şey də qeyd edirəm ki, Ləman xanım, bəlim, birbaşa mən müşahidə eləmişəm, xəstəliklərin artmasında, yayılmasında birbaşa təbibin özünün də günahı var. Çünki birinci biz hələ pandemiya başlayandan da biz dəfələrlə demişdik ki, evlərdən düzgün təbliğat qura bilmirlər, işlərin düzgün qura bilmirlər. Bugün bir ajitaj yaratdılar ki, müxtəlif obyektlərə vaksinasiya olmadan buraxılmayacaq insanlar. Bəli. Və sentyabrın birindən sonra bir neçə gün ərzində insanlar axışdılar vaksinasiya olmağa. Demək, onlayn növbə götürənlər belə gedirdi, növbələr üst-üstə. Halbuki pandemiyanın şərtləri pozulurdu, 200-300 nəfər növbədə şərtləri gözləmədən çalışırdılar ki, birinci girsinlər. Yəqin ki, siz də şahid olmuşsunuz. Yəni, bunun özləri bütün poliklinikalarda, bütün xəstəxanalarda bir də bir şərait yaratdılar. Bu da təbbin günahıdır. Çünki orada aça bilərdilər. Deyək, bir otaqda yox, bir neçə otaqda fərqli yerlərdə təşkil edə bilərdilər ki, vaksinasiya olsun insanlar. O da bir növü, demək, xəstənin yayılmasına, virusun yayılmasına səbəb olur. Müxtəlif məqamlarda dediyim kimi, təbbin özün də işini düzgün qura bilmir. Bugün, deyək ki, keçən dərdə sinifirlərdən danışıldı. Aydı, biz 2015-də
bir layihə vermişdi, anti-insar layihəsi hakimiyyətə də təqdim eləmişdi. Orada hətta demişdi ki, paralel eyni funksiyanı yerinə yetirən paralel qurumların birləşdirilməsi və yaxud da ləğv olunmasın. Bunu da götürüb Səhiyyə Nazirliyi fəaliyyət göstərə yeni bir qurum yaratdılar, təbib. Bugün artıq elə bir vəziyyət yaranıb ki, təcili tibbi yardım insanlar çağırır sutka ilə təcili tibbi yardım gözləyirlər, gəlib çıxmır. Keçən də bir dünən bir yaxın adam var, o deyir ki, anam xəstələnmişdi, 7 saat müraciət elədim, gözlədim, gəlmədi. 3-4 günə gəlməyənlər var. Axırda getmiş, gedib demək təcili tibbi yardım stansiyasının qarşısında durub da oradan maşını saxladıb 100 manat verib ki, gedək mənim anama bax. Yəni bu cür bir vəziyyət yaranıbdı. Buna son qoyulmalıdır. Bu qədər deyirik, bu qədər yazırlar, tənqid edirlər. Sanki o bayaq deyirdim, açıblar, açmışıq, hərəm hamımız danışırıq. Artıq əvvəl o saf medianın dövründə Heydər Əliyevin özü dəfələrlə dedi ki, mən qəzetlərə baxıram, kimin haqqında çox yazırlar, xatırlayırsa deyirdi ki, demək o məmur daha yaxşı işləyir, bundan sonra da onu vurmayacağım, daha hətta yüksəldəcəyəm. İndi hamı deyir, sözü də adiləşdiriblər. Əvvəl bir balaca, siz dediniz o vaxt, balaca bir informasiya gedirdi hansısa məmur haqqında, həmən araşdırırdılar, həmən bir maraqlanırdılar, bir özlərinə çəki düzən verirdilər. Bugün hamı efirlərdən hərə bir dənə deyək ki, canlı yayım açıb danışır. Hamı deyir, amma hamı da deyəndə sözü eşidən olmur. Bayaq mən sözümü ona gətirirdim ki, hamı deyir, hamı danışır, amma sözü eşidən yoxdur. Bu da sistemin bəlasıdır. Əslində siz o təbibdən danışdınız. Mən dünən deməli bir həmkarımızın açıqlamasını oxumuşdum. Jurnalist həmkarımız Rumiyə Miraslan. Adama 2-3 dənə diaqnoz qoyublar. Birində pozitiv, birində neqativ, birində pozitiv. Təsəvvür edin, 3 dənə ayrı-ayrı diaqnoz qoyulub bu adama. Xəstəxanaya salıblar. Xəstəxanada müalicə alıb çıxıblar. Təzədən başına nələr gəlib? Böyük bir tarixçəsi var idi. Yazmışdı onu ki, məni təzədən KT üçün göndərirlər. Məlum olub ki, bu adam son qəpiyinə qədər pul xərcləyib, ən axırda diaqnoz yenə də səhvdir. Yəni, bu təbibi deyirsiniz, bu ölkədə həm təbib var, o yanda Səhiyyə Nazirliyi var. Bilmirsən, hansına inanırsan, hansı quruma inanırsan, hansının səlahiyyəti hara qədərdir, hansının səlahiyyəti hardan sonra başlayır. Yəni, çox mürəkkəb bir vəziyyət və ən sonda da heç kimin üzərinə də ata bilmirsən ki, abalam, bu məsələdə günahkar sənsən və yaxud sənin verdiyin tutaq ki, diaqnozlardır. Ötən gün baxırıq, birinin qarnından tampon çıxır, birindən qayçı çıxır. Bu bizim səhiyyəmizin günüdür, doğrudan bərbat gündədir. İndi də biraz koronavirus çaşdırıb adamları, biraz da bundan çaşıblar. Çox eybəcər bir vəziyyət yaranıb əslində. Biz zaman-zaman İqbal bəy də, sədrimiz cənab İqbal Ağazadə də, biz özümüz də efirlərdən dəfələrlə demişdik bu pandemiyanın vaksinasiya ilə bağlı. Bizi bəzən susladılar ki, biz göy vaksinasiyanın əleyhinəyik. Əslində biz vaksinasiyanın əleyhinə deyildik. Biz deyirdik ki, vaksinasiya normal təbliğat aparmalıdırlar, normal şərait yaratmalıdırlar, insanlar inanmalıdırlar gedib vaksin vurdurmağa. Bugün elə bir vəziyyət yaranıb ki, hamı məcburən ki, bizi qapalı yerlərə, müəyyən yerlərə buraxmayacaqlar. Ölsəm də gedim vurdurum. Əslində, bəzən bizi İsrail ilə müqayisə edənlər oldu, bəzi həkimlər ki, İsraildə hamı gedib vurdurur. Axı, İsrailin səhiyyəsi bizim səhiyyə ilə müqayisə olunmazdı. Mən onu sosial şəbəkədə də yazmışdım. Axı, İsraildə İsrail dövlətinin vətəndaşa sahib çıxması, vətəndaşa verdiyi qiyməti bugün Azərbaycan hakimiyyəti, Azərbaycan dövləti o qiyməti öz vətəndaşına vermir. Və bugün mən özüm də birinci dozanı vurdurmuşam o vaksini. Və gedərkən nəyin şahidi oldum? Sanki xatırladım o kolxoz dövründə heyvanları ki, necə vaksinasiya edirdilər. O cür girirsən, nə təzyiq ölçdülər, nə şəkəri ölçdülər, nə xəstəliyi soruşdular. Otur, vurum. Vurdu, getdin, xoş getdin. Yəni, özüm də deyirəm ki, məndə müəyyən xəstəliklər var. Çünki həm də bizim vətəndaşın imkansız da o qədərdir ki, insan bir 30-35 yaşdan sonra 6 aydan bir müayinədən keçməlidir. Bugün sosial vəziyyətimiz, sosial durumumuz o qədər ağırdır ki, biz vaxtında müayinəyə getmirik və bilmirik bizim orqanizmimizdə, daxilimizdə hansı xəstəlik var. Sabah həm də çəkinirik ki, bu vaksini vurduracaq. Hətta belə bir deyim var, deyir ki, biz bir olanda, bir öləndə, bir də həkim müayinəsinə gedirik. Bu da təbii ki, sosial vəziyyətlə bağlı bir məsələdir, əziz tamaşaçılar. Əslində, kim istəməz ki, keçin vaxtaşırı, check-up olunsun. Bəli. Yəni, bütün orqanları necədir, ən azından bilmək istəyər da insanlar. Amma sosial vəziyyətin azlığı imkan vermir ki, adamlar vaxtı-vaxtında həkim müayinəsindən də keçsinlər. Təhsil Naziri isə belə bir açıqlama verib ki, yoluxanların
8%-ni uşaqlar, məktəblilər təşkil edib. Nazir gündəlik yoluxmaların 8%-ni şagirdlər təşkil edir deyə belə bir açıqlaması var Təhsil Naziri Emin Əmrullayevin. Hər halda istənilən halda ənənəvi qayıdış, yəni təhsilə ənənəvi formada qayıdış bu günün bəlkə də ən xoş xəbəri oldu. Çünki hər şey təhsildən başlayır. Təhsili olmayan cəmiyyət ölmüş, çürük bir cəmiyyətdir. Mən belə düşünürəm. Və biz ötən bu müddət ərzində, neçə il ərzində, artıq il yarım, iki il ərzində biz bunu öz dərimizdə, öz evlatlarımızın dərsində hiss elədik ki, nə qədər uşaqlar geri qaldılar, təhsildən uzaq düşdülər, ənənələrindən uzaq düşdülər. Uşaqlar artıq az qala zamanında məktəbin belə normal fəaliyyət göstərdiyi vaxtda dərsdən qaçmağa meyilli olan, nə bilim o şeirdə də deyildiyi kimi o qızdırma qoyub yalandan qızdırmasını artıran uşaqlar o termometri şirin çayı da salıb, yəni bu qızdırmanı artırdılar ki, bircə dərsə getməyək. O uşaqlar artıq nə qədər təhsil üçün darıxdıqlarını ortaya qoydular ki, bəli, təhsil vacibdir və mütləq lazımdır. Həm də psixoloji cəhətdən uşaqlara da, elə valideynlərə də böyük təsir elədi. Mütləq, bəli, əlbəttə, hər birimiz onu yaşadıq. Hər birimiz onu yaşadı. Mən sizə təşəkkür edirəm. Çox sağ olun ki, Elman müəllim, bizim efirimizə gəldiniz və maraqlı bir söhbətlə deyəsiz tamaşaçılar. Siz də Laf TV-ni bəyənin, abunə olun, paylaşın. Biz də doğru olanları çatdırırıq. Salamat qalın.